fərqli ifa tərzi. Geyimləri və fikirləri ilə gündəm yaradan xanım. Sevənləri və qınayanları ilə məşhur olan əməkdar artist, ürəyi həmişə dolu olan Elza Seyidcahan. Elza xanımın heç yanda görmədiyiniz maraqlı evi. Elza xanım sandığında nələr gizlədirmiş, nələr. Toy günü geyindiyi gəlinlik ilk dəfə bizdə. Necə kövrəlmişəm mən sənsiz bu axşam. Elza xanımın anası kimi dəli hesab eləyir. Gedib filan müğayənədir, elə bir dəli olur deyir. Və daha nələr, nələr. Tezliklə, qaçırmayın.